Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abonəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube-da İlqar Unslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 4030-cu görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Və ümid edirəm ki, təqdim etdiyim bu şeirləri bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə görkəmli şairimiz mərhum Rüfət Əhmədzadədən bir şeir təqdim etməyə çalışacağam. İnanıram ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır. Kişi, yaltaqlığa qurşan. Şair yazır, elə zənn etmə ki, yaltaqlıq edənlər dəlidir. Kişi, yaltaqlığa qurşan, başa düş, sərfəlidir. Elə zənn etmə ki, yaltaqlıq edənlər dəlidir. Kişi, yaltaqlığa qurşan, başa düş, sərfəlidir. Sözünü şax deməyin, öz evini yıxdı sənin. Kimi tənqid elədin, axırına çıxdı sənin. Bax bu yaltaqlara, bir gör nəyin artıqdı sənin. Ay tük, evləri, eyvanları hətta xəlidir. Kişi, yaltaqlığa qurşan, başa düş, sərfəlidir. Axı kimdir o sənin, tərif edib dağ dediyin. Daha bəsdi və əbəsdi bu qədər ağ dediyin. Sürüşüb keçdi başa, hər dəfə yaltaq dediyin. Özü yaltaqsa da, bir mərd kişinin sağ əlidir. Kişi, yaltaqlığa qurşan, başa dök, sərfəlidir. Nə baxırsan onun işdən işə atlanmağına, rəisin buyruğu eşqində qanatlanmağına, kimi gördükdə manatlıq kimi qatlanmağına, boynu dönmür, elə bil ki, Ərəbistan kəlidir. Kişi, yaltaqlığa qurşan, başa dök, sərfəlidir. Elə zənn etmə ki, yaltaqlıq edənlər dəlidir. Kişi, yaltaqlığa qurşan, başa dök, sərfəlidir. Maşının mülkün olar, dəbdəbəli bağın olar. Hələ heç ağlına gəlmir nə gözəl çağın olar. Dədəmin canı, dədəmin canı sənin də hələ yaltağın olar. Nə döyürsən gözünü, yoxsa sözüm gülməlidir. Elə zənn etmə ki, yaltaqlıq edənlər dəlidir. Kişi, kişi yaltaqlığa qurşan, başa dök, sərfəlidir. Elə zənn etmə ki, yaltaqlıq edənlər dəlidir. Kişi, yaltaqlığa qurşan, başa dök, sərfəlidir, sərfəlidir. Dinlə deyilsin, çox sağ olun, təşəkkür edəm, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeyləri like etməyi və YouTube-da İlqar Unusluq kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahatlar diləyi ilə sağ salamat, xoşça qalın.